730 kiloqram narkotikin sərhəddən keçirilməsinin qarşısı alındı. Gömrük orqanları tərəfindən keçirilən uğurlu əməliyyat zamanı küllü miqdarda narkotik dövriyyədən çıxarılıb. Bu barədə Dövlət Gömrük Xidmətinin sədri Səfər Mehdiyev Twitter hesabında yazıb. O bildirib ki, son 2 həftə ərzində ölkəmizin cənub sərhədlərində 5 fakt üzrə 730 kiloqramdan artıq narkotik vasitə aşkar olunaraq dövriyyədən çıxarılıb.